Bismillahirrahmanirrahim. Esselamu aleyke ya Eba Abdillah ve alel erbatilleti hellet bi finaik. Aleyke minni selamullahi ebeden ma begitu ve begiyel leydu ve nahar. Ve la ce'alahullahu ahirel ehdi minni li ziyaretikum. Esselamu alel Hüseyin ve ala Ali ibnil Hüseyin ve ala evladil Hüseyin ve ala ashabil Hüseyin. Salam olsun Hüseyin'e, şehitler serverine. Salam olsun bütün şehitlere. Salam olsun Kerbela şehitlerine. Salam olsun size aziz tamaşaçılar. İntiraz televizyasında Məhərrəm ayı münasibetiyle verilişimiz artık başladı. Bugünden itibaren Aşura gününe kadar her akşam bizi izleyebileceksiniz değerli konaklarımızla. Ve qeyd edim ki, şehidlik ayı, çok əzəmətli bir ay, fədakarlıq ayı, eşq ayı Məhərrəm ayının artıq birinci günüdür. Bu münasibətlə bütün İmam Hüseyin sevərlərə dərin hüzünlə başsağlığı veririk. Verilişimiz devam edir değerli qonağımızla. Qafqaz Müsəlmanlar İdarəsinin Fətva Şöbəsinin məsulu Hacı Mir Cəfər Əyyubov verilişimizin qonağıdır. Salamlayıram hacısı, xoş gəlmişsiniz. Siz de buyurun, salamlaşın. Selamun Aleyküm ve Rahmetullah. Bismillahirrahmanirrahim. Ben de bu matem ayının gelişi münasibetiyle bütün İmam Hüseyin severlere başsağlığı veririm. Allah Teala bu büyük şəxsiyyətin şefaatini halımıza şamil eləsin inşallah. Allah Teala sizin bu silsilə verilişlərinizə, bu İntiraz televiziyasındakı müqəddəs vəzifənizə bərəkət versin. Minnətdarıq, çox sağ olun. Acı elə ilk olaraq mən istərdim, belə bir sual var ki, daha doğrusu iraddır bu, hər il bu təkrar-təkrar bu iradları biz eşidirik və demək olar ki, hər il proqramlarda, Məhərrəm ayına əlaqədar proqramlarda mütəxəssis alimlər sizin kimi, ruhani alimlər bunu cavablayırlar. Amma bəzən görürsünüz ki, eşitmirlər, söz çatmır, məcbur oluruq biz təkrar o məsələyə qayıdaq. Məsələn, o iraddan biri budur ki, deyirlər, demək, İmam Hüseyin Aleyhisselam Aşura günündə şəhid olub. Siz isə o elə şəhid olmadan öncə, yəni 10 gün əvvəl Məhərrəm ayının birindən başlayırsınız əzadarlıq etməyə, matəm saxlayırsınız, qaraya bürünürsünüz. Bunun mahiyyəti nədir, mənası nədir? Təbii ki, başqa iradlar da var, indi veriş ərzində toxunarıq ona. Amma istərdim elə bunun açıqlamasını eşidək sizdən. İrada cavab verməzdən öncə, iradın mənşəyi barəsində bir neçə kəlmə danışaq. Belə iradları irəli sürənlər, belə irad tutanlar bir neçə yerə ayrıla bilər. Bəzi insanları doğrudan da maraqlandırar bu məsələ. Ola bilər maraqlandırsın ki, şəhadət Aşura günü Məhərrəm ayının 10-u baş verib. Bəs nə üçün biz Məhərrəm ayının birindən etibarən matəm saxlayırıq? Amma elə insanlar vardır ki, onların İmam Hüseyin əleyhissalam ilə bu və ya digər formada problemi var. Onların iradı əsasən məntiqi irad deyil. Onlar bu irada cavab verilsə belə başqa formada irad tutmağa çalışacaqlar. Onların problemi köklüdür. Belə insanlara məntiqi cavab verilib verilməməsinin əhəmiyyəti yoxdur. Çünki onlar kim necə cavab verir versin öz yollarına davam edirlər. Onların missiyası İmam Hüseyin Aleyhisselam'a karşı yönelik misiyadır. Necə ki, o məşhur kəlamda var. Hər gün Aşuradır, hər yer Kərbəladır. O prinsiplə belələri səhvlərini müəyyənləşdirib yollarına davam edirlər. Ancaq bu məsələnin mahiyyəti ilə maraqlanan
cisimden olan insanlara demek isterdim ki, biz bu matem merasimlerinin, əzadarlığın ne için Məhərrəm ayının birinden hesablanmasını dəqiqliklə öyrənmək istəyiriksə, öncə baxıb görməliyik, ümumiyyətlə bu əzadarlığın fəlsəfəsi nədir? Biz niyə əzadarlıq saxlayırıq? Mahiyyətini əvvəl bilmək lazımdır. Bəli, Əhl-i Beyt əleyhimussalam nümayəndələri bizə bu əzadarlığı keçirmək, bu əzadarlığı davam etdirmək, yaşatmaq tövsiyəsini hansı məqsədlə verildilər? Bu kontekstdən baxdıqda məsələ aydın olur. Biz istəyirik Kərbəla yaşasın. Biz istəyirik Aşura yaşasın. Biz istəyirik Əhl-i Beyt əleyhimussalamın fədakarlığı yaşasın. Onların İslamın həqiqi anlamını çatdırmaq, mənəvi saflığı təbliğ etmək istiqamətində keçdikləri yol yeni nəsillərə çatdırılsın. Onların işlərinin əsl mahiyyəti və əhəmiyyəti insanlara çatdırılsın. Bu nöqteyi nəzərdən baxdıqda, hətta 10 gün də azdır. İkincisi, günümüzdəki əyləncəli həyat tərzinin bu başgicəlləndirici haykünün içərisində 10 günlüyün nə qədər az olduğunu hamı anlayır. Çünki insanlıq bugün, insanlıq dedikdə mənəvi baxımdan insanlıq nəzərdə tutmuram, bəşəriyyət. Bugün heç bir istiqamət tanımadan dünyapərəsliyə, mənəvi dəyərlərin məhvinə doğru addım atmaqdadır. İnsanların əhd peymanı pozması, verdiyi sözdən qaçması, yalan, insan aldatmaq, iki üzlülük o qədər yayılıb ki, hətta bu şəkildə olmayan insanlar anormal insan sayılır, sadə lövh insan sayılır. Belə bir dönəmdə İmam Hüseyn əleyhissalamın mərd, içi ilə xarici görünüşü eyni olan, dili ilə qəlbi eyni olan, heç bir maddi maraq, maddi mənfəət güdmədən, heç bir dünyəvi ehtiyac duymadan, yalnız mənəvi dəyərlər üçün candan keçmək yarışına girən dostlarının, tərəfdarlarının, səhabələrinin o ali ruhunu təbliğ etmək üçün 10 gün əlbəttə azdır. Xüsusilə qeyd eləmək lazımdır ki, bu Aşura mərasimləri yalnız məscidlərdə, ibadət yerlərində keçirilir. Lakin dünyəvi rəzalət təbliğatları, dünyəvi rəzilət təbliğatları, dünyəvi əyləncə təbliğatları 24 saat bütün kainat, dünyada, planetdə bütün informasiya vasitələri vasitəsilə keçirilir. Fəaliyyətdədir daim. Bəli. Bu bir immunitet yaratmalıdır insanlarda mənəvi dəyərlər nöqteyi nəzərindən və mənəvi dəyərlərin zirvəsini Kərbəla yaşadıb. Yəni siz tarixdə ikinci belə bir nümunə az taparsınız. 70 neçə nəfər insan qaymaq, 70 neçə nəfər xüsusi sanki missiya ilə toplaşmış insan mənəvi dəyərlərin parıldaması üçün, mənəvi dəyərlərin ən mühüm təbliğatı üçün, sözünü çatdırmaq üçün belə bir candan keçmək, fədakarlıq səhnəsi yaratsın. Bu, misli görünməmiş bir hadisədir. İnsanlar da həmişə bir mövzudan danışanda o mövzunun pik nöqtəsini təbliğ edirlər. Ən yüksək səviyyəsini çatdırırlar.
Çünkü onun orası en yüksek noktasını demek lazımdır ki insanlar ne kadar enseler de hiç olmasa onun zirveye yakınlaşmak misyasını hayatlarında az çok tətbiq etmeye çalışsınlar. Bütün bunlara göre məhərrəmli mərasimleri başlayır Məhərrəm ayının birindən ki Aşura gününe kadar insanlar Aşuranın mahiyyətini dərk etsinler. Təəssüf ki bizdə belə bir ənənə yaranıb və davam etməkdədir ki Aşura gününə qədər məscidlərə az adam gedir. Yəni Aşura günü müqəddəs bir gün hesab olunur və o da bir çox insanlar həmin gün nəzir verərəm, həmin gün qara bağlayaram belə aura ilə yaşayırlar. Bu, mən demirəm, nəzir vermək olmasın, qara bağlama olmasın. Hər şey Aşura mədəniyyətinə uyğundursa problemi yoxdur. Sadəcə olaraq, biz Aşura günün əsl mahiyyətini anlamaq istəyiriksə, gərək Aşuraya qədər məscidlərdə iştirak edək ki, bu 9 gün müddətində bilək Aşura nədir, 10-cu gün Aşura məclisinə gələndə artıq agah şəkildə gələk. Artıq bu gün Aşura günü kimin nə uğrunda, nələr uğrunda, hansı şəkildə candan keçməsini layiqincə anlaya bilək. Ona görə Məhərrəmliyin birinci günündən etibarən bu məclislərin başlanması tövsiyə olunub. Bəli, orada burada əlbəttə diqqət olması bir məsələ də var ki, bəziləri yenə də irad bildirirlər ki, yəni onlara deyəndə siz iştirak edin məscidlərdə və bəzən gilək edirlər ki, biz eyni sözləri eşidirik, biz eyni söhbətləri eşidirik. Məsələn, orada Həbib ibn-i Məzahir belə döyüşdü, belə şəhid oldu və həmin o şəxslər ki, orada iştirak edirdi, məsələn, Züheyr ibn-i Qeyn idi və digərləri 72 şəhidlər. Onların orada necə rəşadətlə şəhid olması filan bu məsələlər və İmam Hüseynin necə şəhid olması, rozalar və eyni rozalar, eyni mərsiyələr. Bu cür biraz, əlbəttə ki, bəzi o, yenə deyirəm, bu məktəbin siz demişsən mahiyyətini dərk etməyən o mərsiyə təsir etməyəcək, o mərsiyənin sözləri də boş gələcək ona. Əlbəttə, bəziləri dediyim olur ki, iddia edirlər ki, irad edirlər ki, təkrar söhbətlərdir. Bax, burada təkrar olması söhbətlər hansılardır? Ümumiyyətlə, təkrar lazımdır ediləsi söhbətlər, məsələlər ki, var, mühümdür, əhəmiyyətlidir ki, onlar təkrar olmalıdır. Amma bəzilərinin o savadı yetərli olmadığı üçün bir məsələni, məsələn, Züheyr ibn-i Qeyninin döyüşünü əzbərləyib, hər il onu danışır. Hər gün bir məsələni danışır, bir döyüşü danışır. Bax, bundan biraz giley edənlər var. Bu gileyi qismən haqlı hesab edirəm. Əlbəttə, son zamanlar Qafqaz Müsəlmanları İdarəsinin apardığı islahat işlərinin nəticəsini inşallah biz gözləyirik, yaxşı olsun. Yəni, artıq məscidlərdəki axunlara, imamlara, mütəvəllilərə tapşırıqlar verilib ki, samballı xütbələr seçsinlər danışmağa. Yəni artıq onlar bir növ rəqabət çərçivəsindədirlər. Yəni əgər hər hansı bir məscidin ibadət edən nümayəndələri məscidə gedib gedənlər kütləvi şəkildə bir axundun savadına etiraz edəcəklərsə, biliyinə etiraz edəcəklərsə, onları qane etmədiklərini irəli sürəcəklərsə, təbii olaraq belə şəxslər barəsində ölçü götürüləcək. Çünki artıq Qafqaz Müsəlmanları İdarəsinin təyin etdiyi şəxslərdən başqaları minbərlərdə xütbə söyləyə bilmədiyi üçün təbii ki, məsuliyyət dağır olur. Yəni, başqası gəlmirsə, sən gəlirsənsə, deməli sən təmin eləməlisən. Deməli sən xalqın o ibadətə gələnlərin mənəvi duyğularına, ehtiyaclarına cavab verməyə bacarmalısan. Yoxsa niyə təyin olunmuşsan? Bu nöqtə nəzərdən inşallah ki, gözləyirik düzəlsin, Allah özü kömək olsun. Qaldı ki, bu irad məsələsinə. Əvvəla bu iradın da, bayaq dedim, qismən razıyam, ancaq bəzi hissələri yenə əyləncə məsələsinə qayıdır. Baxın,
İnsanlar yaxşı, yeni söhbət edən axtarır. Yeni söz deyən axtarır. Bu normaldır, amma hansı baxımdan normaldır? Məhərrəmli möizələri ya İslami təbliğat qəzəl deyil ki, yenisini axtarasan. Bəli. Yaxud film deyil ki, tamaşa deyil ki, yenisini axtarasan. Bu mənəvi dəyərlərin aşılanması təbliğatıdır. Fədakarlıq nümunələrinin göstərilməsidir. Və bu ildə bir dəfə cəmi 10 gün danışılırsa, bunun təkrar olunmasında heç bir problem yoxdur. İkincisi, əgər bu insan bir məhərrəm ayından digər məhərrəm ayına qədər öz həyatında az da olsa züheyirləşsə, az da olsa hürriyyət qazansa, az da olsa Həbibi ibn Məzahir kimi axsaqqallıq eləyə bilsə, artıq məhərrəm ayında onlardan danışılarkən bu şəxs onların həyatında özünü az da olsa görəcək. Və nəinki təkrardan bezməyəcək, əksinə, artıq Həbibə əvvəlki kimi ağlamayacaq bir axsaqqal. Artıq Həbibin yerinə özünü qoya biləcək. Biz özümüzü onların yerinə qoya bilmirik. Biz o qədər vəfalı deyilik ki, Həzrəti Əbülfəz əleyhissalamın, məsələn, İmam Hüseyn əleyhissalama, onun övladlarına susuzluq əziyyət verir deyə su içməməsini anlayaq. Çünki biz elə deyilik. Elə olsaq, o hadisə bizi yandırar. Elə olsaq, biz doğrudan biz canımızdan keçməyə razı olsaq mənəvi dəyərlər uğrunda, belə insanlardan danışanda artıq məddahın roza deməsinə ehtiyac yoxdur. Artıq biz için-için yanmağa başlayacaq, qəhər boğacaq bizi. Niyə? Çünki özümüz yaşayırıq onu. Biz özümüz o fədakarlığı yaşamırıq. Biz mənəvi dəyərlər uğrunda heç nəyimizdən keçməyə hazır deyilik. Ona görə vicdanımızı rahatlamaq üçün gəldirik məhərrəm mərasimlərinə. Gəldikdə də maraq axtarırıq, bezirik. Ona görə çalışırıq ki, bu məhərrəm məclislərində, məsələn, işıqlar söndürülsün, möhkəm səslə mərsiyələr deyilsin, sinələr vurulsun. Bunlar haram deyil. Ancaq bunların fanatları, bunları sevənlərin daxili duyğularına baxmaq lazımdır. Yəni, niyə gəlmişsiniz siz bura? Bura şov deyil. Bura Hüseynçiliyin təbliğatıdır. Bura mənəviyyatın təbliğatıdır. Bura insaniyyətin təbliğatıdır. Nə qədər insanıqsa, o qədər bizə təsir edəcək. Bir məsələni də qeyd eləmək istəyirəm bu, sizin dediyiniz bu mövzu barəsində, təkrar söhbət barəsində. Bilirsiniz, İmam Hüseyn əleyhissalamın və ətrafındakılarının fədakarlığı Qurani Kərimin marifinə görə olub, təbliğatına görə olub. Çox lazımdır, çox yerinə düşər. Bəlkə də ən mühüm təbliğat elə məhərrəm ayında bu olmalıdır ki, biz Quran ayələrindən danışaq. Quran ayələrini açıqlayıb, sonra Kərbəladan həmin ayəyə uyğun nümunə göstərmək lazımdır. Ki, eşidən, o mərasimə gələn görsün ki, həqiqətən İmam Hüseyn və ətrafındakıları Quran-ı Kərimi yaşayıb. O şairin gözəl bir beyti var, deyir, Quran oxuyanlar yığışıb Kərbəlayə, Quranı şəhid eylədilər ayə bə ayə. İnsan bilməlidir, Əli Əkbər əleyhissalam hansı ayəni yaşayıb, Əli Əsğər əleyhissalam hansı ayəni yaşayıb, Həzrəti Zeynəb salamullah əleyhə hansı ayəni yaşayıb və təsadüfü deyil ki, Kərbəlada hər hadisədə bir və ya bir neçə ayə oxunub. Məsələn, İmam Hüseyn əleyhissalam Əli Əkbər əleyhissalamı meydana göndərəndə səhv eləməsəm Ali İmran surəsindən 2 ayə oxuyur ki, bu peyğəmbərlərin nəslindəndir, seçilmişlərdəndir, gedir döyüşə, batilə qarşı. Ya İmam Hüseyn əleyhissalamın Nizədəki kəsik başı əshabı, Kəhf əshabı, Rəqim ayəsini oxuyur.
Hazreti Zeynep salamünaleyha Yezid ibn Muaviye'ye karşı o Allah bazılarına zulüm eləməyə mühlet verir ki, zulümlerini kamil eləsinler, günah limitlerini doldursunlar. Bu ayeni okuyur. Yaxud Yezid başka ayeni okuyur. Deyir ki, قُلِ اللّٰهُمَّ مَالِكَ الْمُلْكِ تُؤْتِ الْمُلْكَ مَنْ تَشَى. Yine Ali İmran suresinde de səhv eləməsəm. Allah istediğine padişahlığı verir. Hazreti Zeynep de ona cevap verir ki, sən ayeni səhv təfsir eləyirsən. Sənin ayən bu deyil, bunu sənə Allah verməyib, zorla almışsan. Bu peyğəmbər nəslinin haqqıdır. Sənin ayən odur ki, günahkarlara, zalimlara möhlət veririk, zülüm limitlərini dolsunlar, sonra onları birdən tutacaq. Yaxud Həzrəti Həbib əleyhir-rəhmənin düşmən qoşunu qarşısında çıxışı var, Züheyr əleyhir-rəhmənin çıxışı var. Baxın, ayələr Kərbəla hadisəsini əhatə edir. Və Kərbəla hadisəsini bir olub bitmiş hadisə kimi qələmə vermək də düzgün deyil. Çox yerinə düşər biz bu il Aşura mərasimlərində o vaxtki situasiyanı, vəziyyəti, o vaxtki böhranlı vəziyyəti, siyasi mühidi açıqlayaq ki, təkcə Aşura ilə bitmədi. Yezid öz zülmünü davam etdirib, Mədinədə Hərrə vaqiyəsini yaşatdı. Sonra da Kəbədə, Kəbəni... Bəli, Kəbəni mancanaqla dağıtdı. Neçə yüzlərlə sahabəni qətli yetirdi Mədinədə. Yəni, Aşura hadisəsindən sonra Mədinədən bir nümayəndə heyəti getdi Şama, Dəməşqə. Görsünlər, doğrudan bu yayılan xəbər doğrudur ya yox. Doğrudan mı Yezid Peyğəmbər nəvəsini öldürmək qədər alçalıb? Doğrudan mı Yezid belə bir insandır? Axı o dövrdə informasiya vasitələri yox, təbliğat vasitələri yox. Yezid də istədiyini çatdırırdı insanlara. Nümayəndə heyəti getdi, qayıtdı Mədinədə Yezid əleyhinə kampaniya başladı. Əməviləri çıxartdılar Mədinədən. Ona görə Yezid qoşun yeritdi. 3 gün müddətində Yezidin əmri ilə Yezid qoşunu, Dəməşqdən gəlmiş qoşun Mədinə cəmaatının canını, malını və namusunu özünə halal bildi. 3 gün qan su yerinə axdı. Çox-çox üzr istəyirəm, xanımlara təcavüz olundu. Səhabələrin, hafizlərin başı kəsildi. Hərrə vaqiyəsi haqqında İmam Həsən Əskəri əleyhissalamdan bir rəvayət var, buyurur ki, əgər Kərbəla hadisəsi olmasaydı, İslam tarixində Hərrə hadisəsi qədər qanlı, faciə, fəlakət İslam tarixində düşməzdi. Bu qədər mühüm idi. Bunlar qeyd olunmalıdır. Bilinməlidir ki, bu bir hərəkat idi mənəvi dəyərlərə qarşı və İmam Hüseyn əleyhissalam Yezidin iç üzünü açdı. Bildirdi İmam Hüseyin ağa öz qanı ilə başa saldı ki, Yezid kimdir? Və bunu hər il təkrar etmək bəlkə də azdır. Çünki bu hər gün aşuradır, hər yer Kərbəladır, bu mühüm məsələdir. Həmişə haqqı ilə batilin, düzlə əyrinin, məzlumla zalimin mübarizəsi var, həmişə də olacaq, həmişə də bu qiyamətə qədər davam edəcək. Odur ki, aşura mərasimlərinə gələn insanlar, məhərrəmli mədislərinə gələn insanlar, əgər mənəvi dəyərlər insanlıq barəsində düşünən insanlardırsa, onlar təkrar olunmaqdan nəinki narahat olmurlar. Əksinə görürlər ki, bu il mənim etdiyim filan işlə, məsələn, deyək ki, hürrün elədiyi bir iş düz gəlir. Məsələn, bir nəfər tövbə edibsə bu il, Hürrün tövbəsini işləyəndə o təbii olaraq qəhərlənəcək, təsirə düşəcək. Çünki özü ilə Hürr arasında oxşarlıq görəcək. Əgər özümüzlə Kərbəla şəhidləri arasında heç bir oxşarlıq tapmırıqsa, bu bizim ən böyük müsibətimizdir. Biz elə gedib məhərrəmlik mərasimində öz rövzəmizi oxuyub ağlamalıyıq. Ki, niyə mən bu igidlərin, bu nurani insanların heç biri ilə özüm arasında heç bir oxşarlıq tapmıram? Hacı, istərdim belə bir məsələyə də toxunasız. Ümumiyyətlə, əzadarlıq nə formada olmalıdır? Bu bizim yaralı yerimizdir, bilirsiniz, yaralı yerimizdir. Hər il siz minbərdən və yaxud efir vasitəsilə, biz də elə efir vasitəsilə deyirik, dəyərli ruhanilərimiz də deyirlər, amma istənilən halda yenə ehtiyac var ki, təkrarlansın. Əzadarlığın forması, bəzi insanlar
aşiklik deyip her bir şeye eşq adı qoyub, yəni sərhəd gözləmirlər. Odur ki, bu məsələ çox həssas bir məsələdir. Böyük İslam alimləri də dəfələrlə bunu təkrar şiddətlə tövsiyələrində bildiriblər, hətta haram deyiblər bəzi məsələlərə, amma təəssüf olsun ki, avam pərəstlik var biraz da insanlarımızda. Elə İmam Hüseynə eşq deyib bütün sərhədləri götürürlər, nə formada istəyirlər. Bunun biz acı, belə deyək ki, acı sonluğu var, nəticəsi var ki, biz bunu görə bilirik Hindistanda, Pakistanda və yaxud Əfqanistanın müəyyən məntəqələrində. Biz görürük, közün üstünə, yanar közün üstünə çıxırlar, deyirlər biz eşqdən edirik bunu. Hətta İmam Hüseynin adı ilə da siz bilirsiniz bunu. Və yaxud o başlarını yarmaq, bellərini yarmaq, qan tökmək yerə, bu artıq çox faciəvi bir şəkildə ağır, çox belə deyim, görüntülər çox pisdir. Nəinki müxaliflərdə, nəinki İmam Hüseyn məktəbinə düşmən olanlarda, hətta bizim özümüzdə, yəni İmam Hüseyn sevərlərin, böyük bir kütlənin yanında hardasa bir ikrah hissi doğurur ki, bu nə deməkdir, bu qan tökmək, bu eybəcə bir formada. Bu məsələyə bir qısa da olsa toxunardız. Eyni zamanda da məclislərdə, İmam Hüseyn üçün, əleyhissalam üçün təşkil edilən məclislərdə deyilən rozaların ümumiyyətdə. Bax, bu, burada da həddi gözləmə məsələsində də elə toxunardız, verişimizi davam edək. İmam Hüseyn əleyhissalamı sevmək təbliğatı var. Biz İmam Hüseyn əleyhissalamı sevməliyik. İnsanlıq, insansevərlik təbliğ olunmalıdır. Mənəvi dəyərlərə sevgi təbliğ olunmalıdır. Belə bir təbliğatın daxilində bu təbliğatın əksinə təsir göstərə biləcək məsələlərdən uzaq olmaq gərəkdir. Xüsusilə insanlarda qorxu yaradan hərəkətlər, İndi bu və ya digər formada bu hərəkətlər ola bilər. Yəni, əzadarlıq, üzr istəyirəm ifadəmə görə, özbaşınalıq deyil. Bəli, məhərrəmlik əzadarlığının, təziyyəsinin folkloru var. Onu göstərən amillər var. Mərsiyədir. Şəbih göstərmək olar. Mərsiyənin ritmini tutan sinə vurma məsələsidir. Və s. bu kimi şeylər var. Amma qan çıxartmaq, insanları qorxuya salacaq, vəhşətə, dəhşətə gətirəcək işlər görmək. Xüsusilə bugünkü informasiya dövründə, sosial şəbəkələrin meydan suladığı bir dönəmdə məhərrəmliyə nifrətlə yaraşanların əlinə bəhanə vermək. Sabah belə insanlar İmam Hüseyn əleyhissalamın özünə cavab verməli olacaqlar. Ki, niyə nəticəsini bilmədiyin işlər görürdün. Digər tərəfdən İmam Hüseyn əleyhissalamın haqqında bugün alimlərimiz bu şəkildə tədqiqata başlayıblar. İmam Hüseyn və insan ağlının inkişafı. Bu kontekstdən yanaşırlar Aşura məktəbinə. Ki, indi bu verilişin yeri deyil, yəni çox geniş mövzudur. Evet. Ki, İmam Hüseyn əleyhissalamın hərəkatı nə qədər əqlani hərəkatı idi, necə zirvədə idi bu nöqtə nəzərdən yanaşma. Belə bir dönəmdə ağla zid hərəkətlər eləmək qətiyyən İmam Hüseyn məktəbinə uyğun sayılmır. Məddahlarımız, rövzəxanlarımız ki, böyük bir iftixar sahibidirlər. Allah Teala onları İmam Hüseyn qapısında saxlayır, bu çox böyük şərəfdir. Füzuli kimi şəxs şərəf duyurdu bu İmam Hüseyn xadimliyindən. Məddahlarımızın yeri xüsusidir Allah yanında təbii ki. Amma bir şərtlə ki, onlar da nəzərə alsınlar. Yəni, İmam Hüseyndirsə hər şey mübahdır adlı hökum yoxdur. Allah rəhmət eləsin. Şəhid Mürtəza Mütəhərinin gözəl bir sözü var. Deyir, hansı fikə əsaslanıb söyləmək olar ki, hər kəsin adına yalan danışsan böhtan sayılar, amma İmam Hüseynin adına yalan danışsan müstəhəb sayılar. Bu hardadır? Hansı fikri kitabda var bu? Yəni, İmam Hüseynindən danışırsansa daha diqqətli olmalısan. Çünki sənin danışdıqların, sənin oxuduğun şeirlər onun mesajı kimi, onun şuarı kimi səslənəcək. Təbii ki, burada yəni, hamı məddahların üstündən düşür, şairlərimizin boynuna böyük vəzifə düşür.
mərhum Raci belə yazıb deyə, mərhum Sərraf belə yazıb deyə, mərhum Mücrim belə yazıb deyə, biz də belə yazmağa məcburiyyətindəyik adlı bir qanun yoxdur. Mərhum Səlim Məzinzadə belə oxuyurdu deyə, bunu oxuyurdu deyə. Bəli, yəni onlar bizim tarix kitablarımız, tədqiqat kitablarımız deyil. Əsl bacarıqlı şair o şairdir ki, həm İmam Hüseynin o hadisələrini tərənnüm edə bilsin, həm də çərçivədən çıxmasın. Yəni, bugün dünyadakı qeyri-ənənəvi məzhəblərdən biri Əliyyullahilikdir. Həzrət Əleyhisselamı tanrı hesab edənlərdir ki, İslam fəqihləri arasında bunlar qeyri-müsəlman səviyyəsində sayılırlar, murdar sayılırlar. Yəni, hətta bu dərəcədə əgər bir şəxs bir insanı Allah hesab edirsə, bütpərəst sayılır, fikri baxımından hökm bəllidir. Bugün bir nəfər Rövzəxan, Məsihxan durub mən Zeynəbullahiyəm deyirsə, bu nə anlam kəsb edir? Yəni, nə mesaj verir bu insanlara, bəşəriyyətə? Biz İslamı əqlaniləşdirdikcə, bir yandan da İslamı xurafatlaşdırmamalıyıq. Təbii ki, bu arada əlinə şirk baltası götürüb, o şirkdir, bu şirkdir deyənlərə də qulaq asmaq lazım deyil. Xoşlamadığı hər şeyi xurafat hesab edən, öz əqli xurafətlə işləyən, amma məhərrəmliyə xurafat kimi baxan insanlara qulaq asmaq lazım deyil. Lakin bu arada nə ifrat, nə təfrit. Həm o tərəfdən yıxılmamalıyıq, həm bu tərəfdən. Bunun üçün biz fiqhimizi, Quranımızı, müqəddəs kitabımızı, Peyğəmbər və Əhl-i Beytinin pak hədislərini, güclü sənədli hədislərini əsas gətirib, o hədislərin, Quran-ı Kərim ayələrinin, İslami fəlsəfənin, İslami ənənənin işığında baxmalıyıq Kərbəla azadarlığına. Çox gözəl, təşəkkür edirəm acı. Verişimiz davam edəcək. Əziz tamaşaçıların da diqqətinə çatdıraq. Qısa bir fasiləmiz var, sonra studiyamıza qayıdacaq. İki cahanda şöhrətim Hüseynidir, Hüseynidir. Mənim Hüseyndir cənnətim, mənim Hüseyndir şövkətim. İki cahanda şöhrətim Hüseynidir, Hüseynidir. Sitan eden fakir şad iman eden beqay eşqən can eden Hüseynidir, Hüseynidir. Bu dar gül sitan eden fakir şad iman eden Hüseyn can, ya saranma Hüseyn can, Hüseyn can, Hüseyn can, ya saranma. Edən, mələklərə qiyas edən, xəlaiqi xilas edən, Hüseynidir, Hüseynidir.
ile temas eder, meleklere kıyas eder, halaiki hilas eder. Hüseyin'di, Hüseyin'di, odur azizi alemin, ezelde yari ademin, gülü resulü hatemin, Hüseyin'dir, Hüseyin'dir, odur azizi alemin, ezelde yari ademin. Hatemin Hüseyin'dir, Hüseyin'dir. Hüseyin ta, Hüseyin ta, Hüseyin ta, ya sarallah. Hüseyin ta, Hüseyin ta, Hüseyin ta, ya sarallah. İnsan ümumiyyətlə axtarışdadır, ideal axtarışındadır, ideal insanları görmək istəyir, yaxından görmək istəyir, onların həyatını oxumaq istəyir, mütəalə etmək istəyir. Hətta bəzən tanınmış bir şəxsiyyət haqqında, tarixi bir şəxsiyyət haqqında bir filmdə çəkilərsə maraqla izləyirlər, onun həyatını bilmək istəyirlər. Təbii ki, bu insanlıq tarixində həm yaxşılar bir tərəfdə, ən yaxşılar bir tərəfdə, ən pislər də bir tərəfdə. Yəni bunlar belə deyək, həmin bir elə bir dövr idi ki, üz-üzə gəlmişdilər bunlar, ən yaxşılar ən pislər tərəfindən ən qəddar bir formada təsəvvür edin, qətlə yetirilirlər, aradan aparırlar. İnsanlara niyə də maraqlı olmasın, niyə də bunlar danışılmasın, niyə də insanlara çatdırılmasın? Məsələn, siz gözəl dediniz, yenə mən o söhbətə gəlmək istəyirəm. Hürrə vaqiyəsi, faciəsi deyək, Kəbənin mancanaqla dağıdılması və İmam Hüseynin təbii ki, ən qəddarcasına şəhid edilməsi, ətrafının şəhid edilməsi tarixdə misli görünməmiş bir faciədir. Yaxşılara doğru, yaxşılara qarşı, yəni ən yaxşılara qarşı. Hacı, həqiqətən də bax, bu nə qədər bu söhbət danışılsa, yenə azdır, 10 gün çox azdır ki, dünyanın ən gözəl insanlarını, ən saf insanlarını, ən mərhəmətli insanlarını qətlə yetirirlər kimlər? Yəni, bu tərəfdə həm ən pislər tanınmalıdır, tanıdılmalıdır. Yezid, Əməvi sülaləsi, həm ən yaxşılar tanıdılmalıdır. Mən bir nöqtəyə toxunmaq istəyirəm, artıq verişimizin sonuna yaxınlaşırıq. Bu yaxınlarda mütaliə edirdim, bir məsələ qarşıma çıxdı. Həccac İbni Yusif o qədər qan tökmüşdü, o qədər qan tökmüşdü. Nəhayətdə gəldi, Kəbəni də yandırdı və Abdullah İbni Zübeyri orada qətlə yetirdi. Siz təsəvvür edin, acı, bilirsiniz bu məsələni. Əbdülməlik Mərvan, Əməvi xəlifəsi. Mərvanilərdən bəli. Bəli. Məktub göndərir Həccaca ki, bəsdir qan tökdün, daha bəsdir, yetər. Bəsdir Əli övladlarının qanını axıtdın. Onsuz da bu əli övladlarının qanı bizi batırıb. Artıq sülaləmiz kəsilir, xilafət əldən gedir. Daha bəsdir. Daha bəsdir. Görün nə qədər özləri də artıq necə deyə cana gəliblər. Bu belə deyək də nə qədər qan tökülürlər. Bəli, beziblər. Baxın, mən siz dediniz Məkkənin fəth barəsindəki Yezidin Mərvanilərin qoşunu tərəfindən. Mən sizə bir söz demək istəyirəm. Deməli Əbu Qubeys bir dağdır Səudiyyə Ərəbistanda o vaxt ki Hicazda və o vaxt kim Əbu Qubeys dağını ələ keçirirdisə artıq Hicaza hakim sayılırdı və hökmdarlar belə yazırdılar bir-birlərinə ki, məsələn, ən strateji, ən yüksək, ən güclü strateji mövqə əlimizdədir, artıq məlum olur ki qalib gəlmişik. Gəlib Dəməşqdə elan etdilər ki, Əbu Qubeys artıq əlimizdədir. Diqqət edin, insanları o qədər avam saxlamışdılar. İnsanların o qədər heç nədən xəbəri yox idi. Məsciddə bu oxundu, bu məktub ki, Əbu Qubeys artıq əlimizdədir. Xalq az qaldı qiyam qaldırsın ki, biz bununla razı deyilik. Soruşdular,
Axı nəyə razı, niyə razı deyilsiniz? Dedilər ki, Əbu Qübeysi həbs etməyiniz kifayət deyil, onu öldürüb başını göndərin. Elə bilirlər insan. Elə bilirlər ki, Əbu Qübeys adlı bir nəfər var orada. Yəni, Dəməşqin Hicazdan xəbəri yox idi. Belə bir təbliğat, təbliğatsızlıq, marifsizlik çərçivəsində saxlayırdılar insanları. Görün, necə gərgin vəziyyətdə saxlayırdılar ki, heç nədən xəbərləri yox idi. Dəməşqlilər səhabə deyəndə yalnız Muaviyəni görmüşdülər. Başqa heç bir səhabəni görməmişdilər. Ona görə də hər şeyi onun dili ilə, İslamı Allahı onun dili ilə tanımışdılar. Baxın, indiki dövrdə yayılmış cəbriyyə əqidəsi var ki, hər şey qəzav-ı qədərə bağlıdır, hər şey alnımıza yazılıb. Bu, Əməvilər tərəfindən təbliğ olunurdu. Ki, ey insanlar, hər şey alnınıza yazılıb, etiraz etməyin. Və bura bağlayırlar Hüseynin hadisəsini, hər şey, onu İmam da, Hüseyni də, hətta, Allah elə. Hətta insanların maddi durumunu da biri Muaviyyəyə etiraz eləyəndə deyirdi ki, axı, nə istəyirsiniz? Allah mənim alnıma yazıb ki, mən xəlifə olum. Sizin də alnınıza yazılıb, siz belə rəiyyət olasınız. Qəzav-ı qədərdir. Bu dərəcədə... Cəmiyyətdə də bu zərərli əqidə bu dərəcədə yayılır. Təbliğat aparırdılar. Dediniz ki, verilişin sonuna az qalırım. Mən bəli, bəzi buyurun. Şeyləri istəyərdim, buyurun, çatdıram. Qafqaz Müsəlmanları İdarəsinin fətvasında da keçən bir məsələn qeyd eləmək istəyirəm. Bizim məhərrəmli mərasimlərimiz həmişə öz müqəddəsliyini, öz saflığını, paçlığını, mənəviyyatını qoruyub və bu bizim qiyamətə qədər mənəvi təbliğat bir növ koridorumuzdur. Kimlərinsə bu koridoru əlimizdən almasına imkan verməməliyik. Yersiz təbliğatlar, təxribatlar, ixtişaşlar, elə bir mühit yaradaq ki, məscidlərə insanlar tam asayişlə gəlib gedə bilsinlər, söhbətləri dinləyə bilsinlər. Bəzi çılğın insanların hərəkətlərinə yol vermək olmaz, bəzi işinin aqibətini anlamayan insanların bir neçə saniyə içində hisslərim nəsə deməsinə yol vermək olmaz. Bunlara nəzarət etməliyik, hamılıqla. Və ruhanilərə, ruhani qardaşlarıma tövsiyəm budur ki, bizim əlimizdə yalnız bu 10 gün qalır. Bu 10 gün müddətində nə qədər mümkündürsə Kərbəlanın mahiyyətini elmi şəkildə, Quran əsaslarına əsasən təbliğ edək, fikir verməyək bu məhərrəmliyə qarşı danışanlara. Onların missiyası odur. Onlar da həyatlarını elə qurublar. O ki, əvvəldə dedim, hər gün aşırı, hər yer Kərbəladır. Hər kəs öz sırasını göstərir. Kimisi göstərir ki, mən Yezid tərəfindəyəm. Kimisi göstərir ki, mən İmam tərəfindəyəm. Bu göstərişdir. Yezid tərəfində olanlara İmam Hüseyin ağa nə qədər danışdı, təbliğat apardı. Qulaq asmadılar. Səs-küy salıb qulaqlarını tuturdular. Ona görə də öz işimizi görək. 70 il, Hacı, üzr istəyirəm, 70 il ərzində daha o qədər mübarizə apardılar, şiddətli mübarizə, heç bacarmadılar. Yəni, indi kimsə oradan buradan deyirsə... Xurafat dedilər, mövhumat dedilər. Bəli. İndi oradan buradan bəzi insanlar çıxır, özlərinə dəstək də tapırlar. Olacaq belə şeylər. Həmişə zaten olmalı. Olmasa bu Kərbəla olmaz ki. Əlbəttə ki, bəli. Çox doğru, çox gözəl elə bu qeydi elədiniz. Mən də istərdim elə bu məsələyə toxunasız, elə sonda da sizin tövsiyənizi alacaqdım. Çox gözəl, bəzilər həqiqətən də təsirlənirlər o sözlərdən, o belə deyək də mətbuatda, mediada gəzən o söz-söhbətlər ki, var dil uzatmalar deyək. Ondan narahat olurlar, amma narahat olmağa məncə dəyməz. Həmişə olub bunlar, bu iradlar deyək, bu söz-söhbətlər olub, həmişə də olacaq. Amma İmam Hüseyn məktəbi yaşayacaq həqiqətən də. Allah sizdən razı olsun, çox gözəl, dəyərli söhbətlərinizə görə minnətdarıq sizə verişimizdə iştirak etdiniz. Əziz tamaşaçılar, sizdən ayrılırıq. Bugünkü verişimiz başa çatır. Hər birinizdə uca olan Allah'a əmanət edirik. Sağlıqla qalın.